Fövqəladə Hallar Nazirliyinə Nəsimi rayonunun Cavadxan küçəsi 14 ünvanında hərbi sursatın aşkar edilməsi barədə məlumat daxil olub. Hadisə yerinə baxış zamanı aşkar edilən sursatın döyüş tətbiqinə yararlı F1 əl qumbarası olduğu müəyyən edilib. Sursat xüsusi riskli xilasetmə xidmətinin çevik qrupunun mütəxəssisləri tərəfindən zərərsizləşdirilərək ərazidən kənarlaşdırılıb. Axtarış zamanı hadisə yerində və ona yaxın ətraf ərazidə başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkarlanmayıb.